siz deyir, Polad Bürbüloğlu hələ də orada saxlayır. Siz o Polad Bürbüloğlu'nun orada qalması bu gün, yəni bu Jenoskin çıxışından öncə də mümkünsüz deyildi. Yəni dəfələrlə Azərbaycanla qarşı şəxsən Polad Bürbüloğlu'nun özü e heç də Jenoskindən geri qalmayan bəyanatlar veribsə Azərbaycanla qarşı xatırlayıram. E, dəqiq deyirəm, də... Azərbaycan da erməni xalqına nifrət eləyən bir nəsil böyüyür. Buna yol vermək olmaz. Olmaz. Azərbaycan Ə, Ermənistanla danışıqlara getməli idi. Azərbaycan tozquşu kimi başını zalıb aşağı, sanki bunu görən yoxdur kimi bir bəyanatı var idi. Qəvə quşu kimi, bəli. Çox quşlar özlərini salsın. Quşlar qışlarımıza çox gəlir. 100 min quş deyə quş deyə gedir. O bizim ə hoşbi danışığı xalqın mənfeyini qoruyan bir danışığı olmuyor baxın Rusiyada. O uzun-uzun Rusiyadakı səfəri yox. Mənə elə gəlir ki, o Azərbaycanın Rusiyada iki səfəridir. Görsən, görsən. Birbaşa Ermənistanın lehinə danışan hər zaman e, bir şəxs. Azərbaycan orada təkrar olunur və orada səsini çıxarmayan bir şəxs o bizə lazım deyil, bizdən deyil. Zərbey, orada jurnalistkin səsləndirdiyi fikirlər Azərbaycan hakimiyyət